qaydalar milli məkan məlumatlarının formalaşdırılması aktuallığının təmin edilməsi. Salam, hər vaxtınız xeyir. Siz realı izləyirsiniz. Hazırda Azərbaycanda Milli Məkan Məlumatları İnfrastrukturunun Əsasları adlı konfrans keçirilir. Konfransda əmlak məsələləri üzrə Dövlət Komitəsinin sədri Kərəm Həsənov, vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdi çıxış edir. Hazırda isə Kərəm Həsənov danışır. İnteqrasiyası və istifadəsinin, o cümlədən meta məlumatlarının formalaşdırılmasının təmin edilməsi məqsədilə Milli Məkan Məlumatları İnformasiya Sisteminin yaradılması və həmin sistemin elektron hökumət informasiya sisteminə inteqrasiyası işi Əmlak Məsələləri Dövlət Komitəsinə həvalə edilmiş və Komitə Milli Məkan Məlumatları İnformasiya Sisteminin operatoru kimi müəyyən edilmişdir. Fərmana əsasən, mərkəzi və yerli icra hakimiyyəti orqanları dövlət mülkiyyətində olan və paylarının və ya səhmlərinin nəzarət sərfi dövlətə məxsus olan hüquqi şəxslər, o cümlədən dövlət adından yaradılan publik hüquqi şəxslər Milli Məkan Məlumatlarını bir qədər əvvəl qeyd etdiyim Milli Məkan Məlumatlarının formalaşdırılması və inteqrasiyası qaydalarına və yaradılacaq standartlara müvafiq olaraq elektron qaydada formalaşdırılmasını təmin etməli. Milli Məkan Məlumatlarının saxlanılması, idarə olunması, inteqrasiyası və istifadəsinin təmin edilməsi məqsədilə sahibi olduqları dövlət informasiya sistemlərinin və ehtiyatlarının elektron hökumət informasiya sisteminə inteqrasiyasını təşkil etməlidirlər. Azərbaycan Respublikası Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi isə bu fərmana əsasən Milli Məkan Məlumatlarının ilkin mənbəyini və onları formalaşdıran aidiyyatı dövlət qurumlarının siyasını müəyyən edir. Azərbaycan Respublikası Prezidentinin sözü gedən fərmanın icrasının təmin edilməsi barədə Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2019-cu il 10 yanvar tarixli sərəncamı ilə verilmiş tapşırıqların icrası çərçivəsində komitə tərəfindən Azərbaycan Respublikasının prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi və digər aidiyyatı dövlət orqanları ilə, qurumları ilə əlaqələndirilməklə bir sıra tədbirlər görmüşdür. Belə ki, ölkəmizdə Milli Məkan Məlumatları infrastrukturunun formalaşması məqsədi ilə qabaqcıl beynəlxalq təcrübə öyrənilmiş Koreya Respublikası, Niderland Krallığı, Türkiyə Respublikası və İsrail dövlətinin ekspertləri ilə həm Azərbaycanda, həm də bu ölkələrdə görüşlər keçirilərək faydalı müzakirələr aparılmış, müvafiq informasiya sistemlərinin funksionallığı ilə yerində tanış olunmuşdur. Bununla yanaşı, Milli Məkan Məlumatları infrastrukturunun formalaşdırılması, istifadəsi, saxlanılması və inkişaf etdirilməsi ilə bağlı tədbirlər görülməsi üçün aidiyyatı dövlət qurumlarının nümayəndələrindən ibarət işçi qrupu yaradılmış, verilmiş tapşırıqların icrası olaraq bir sıra normativ hüquqi aktların ilkin layihələri hazırlanaraq aidiyyatı üzrə təqdim edilmişdir. Bu sənədlərə Milli Məkan Məlumatlarının siyasi və təsnifatı, Milli Məkan Məlumatlarının aeropeik və ya digər vasitələrlə təsdiq edilməsi ilə bağlı monitorinq keçilməsi qaydası, Milli Məkan Məlumatlarının formalaşdırılması standartları və Milli Məkan Məlumatları İnformasiya Sistemi haqqında əsasnamənin ilkin layihələri daxildir. Eyni zamanda sözü gedən fərmana uyğun olaraq Milli Məkan Məlumatları İnformasiya Sisteminin formalaşdırılması və elektron hökumət informasiya sisteminə inteqrasiyası ilə bağlı məsləhətçi xidmətlərin cəlb edilməsi üzrə açıq tender keçirilmiş və İsrail dövlətini təmsil edən beynəlxalq nüfuzlu OFEC şirkəti tenderin qalibi elan edilmişdir. Komitə ilə OFEC şirkəti arasında məsləhət xidmətlərinin dair bir müqavilə bugünkü konfransımızda imzalanacaqdır. Məsləhətçi şirkətin üzərinə düşən öhdəliklərə Azərbaycanda Milli Məkan Məlumatları infrastrukturunun yaradılması üçün cari vəziyyətin öyrənilməsi və bu infrastrukturun qurulmasına dair qabaqcıl beynəlxalq təcrübədən istifadə etməklə müvafiq təkliflərin təqdim edilməsi daxildir. Düşünürəm ki, bu məsləhətçi şirkətin nümayəndələri bir qədər sonra bu barədə daha ətraflı məlumatı sizə çatdıracaqdır. Çıxışımın sonunda bir daha vurğulamaq istərdim ki, ölkəmiz üçün yeni olan Milli Məkan Məlumatları infrastrukturu qabaqcıl Avropa təcrübəsi nəzərə alınmaqla məkan məlumatlarının yığılması, saxlanılması, emalı və istifadəçi üçün zəruri texnologiyalar, standartlar, sistemlər, prinsiplər və insan resurslarının məzmusu hesab edilir. Bu infrastruktur bütün sahələrdə idarə etmə ilə bağlı qərarların qəbul edilməsi
Onların icrasına nəzarətin təşkili zamanı dövlət və bələdiyyə idarəçiliyinin keyfiyyət və səmərəliyinin artırılmasını, ölkə iqtisadiyyatına yatırılan investisiyaların stimullaşdırılmasını və ümumilikdə vahid sosial iqtisadi müstəvidə biznes mühitinin dayanıqlı inkişafını təmin edəcəkdir. Məhz bu baxımdan bütün dövlət orqanları, fiziki və hüquqi şəxslər, ölkə vətəndaşlarımız məkanla bağlı məlumat sistemi, milli məlumat sisteminin qurulması zəruriliyini aydın dərk edirlər. Hörmətli konfrans iştirakçıları, biz bu məsələlərlə bağlı asan xidmətlə bərabər şəkildə fəaliyyət göstəririk və düşünürəm ki, biz bərabər bu işləri asan xidmətlə sona çatdıracaq. Eyni zamanda mən asan xidmət rəhbərliyinə və onların kollektivinə göstərdikləri xidmət bizə köməyə görə öz təşəkkürümü bildirirəm və düşünürəm ki, tədbir çərçivəsində həyata keçiriləcək konstruktiv müzakirələr milli məkan məlumatlarının infrastrukturunun aktuallığını daha aydın nəzərə çatdıracaqdır və tədbirdə iştirakına görə İsrail dövlətinin səfirliyinə də öz dərin minnətdarlığımı bildirirəm. Çox sağ olun, diqqətinizə görə minnətdarım. Sağ olun. Qeyd edək ki, konfrans əmlak məsələləri üzrə Dövlət Komitəsi tərəfindən həyata keçirilir. Məqsəd isə milli məkan məlumatları infrastrukturunun formalaşdırılması, idarə olunması, aktuallığının təmin edilməsi, mühafizəsi ilə bağlı işləri daha da təkmilləşdirməkdir. Belə, siz real izlədiniz. Sağ olun.